5-6 dəfə bilərəkdən məni zəhərləyiblər, ətrafımdakılar olub. Ki o vaxt KGB-nin Sovet dövründə, KGB-nin nəzarəti altında yerində. Bu sözləri Kanal 10-ça müsahibəsində yazıcı filosof Əlisə Nicat deyib. Həyat necə yaranıb, bunu da dərk eləmək mümkün olmur. Bunu Allah yaradıbsa, bu uğursuzluqlar var. Həddindən çox həyatın, xüsusən insan cəmiyyətlərində məntiqsizliklər var. Həddindən çox. Bu Allahın tamamilə iradəsi altında deyir, bir ağacdan Allah istəmədən yarpaq da düşən, belə deyir axı. Allah insanların işinə qarışmır. Amma eyni zamanda nəsə hiss olunur ki, bir idarə edici bir qüvvə var, nəsə var. Gözü bilinməz, dərk olunmaz bir idarə edici qüvvə var. Mən bunu şəxsən öz həyatımdan görürəm. Mən körpəlikdən olub xəstə, anam danışardı, deyirdi, siz neçə ay ancaq nəfəs alırdın, heç nə bilmədi, güclə, süt zadalığından belə yarım koma deyirlər də, koma kimi. Sonra deyir, birdən-birə, neçə aydan sonra, biz ümidimizi deyir, üzmüşdür. Birdən-birə gözümü açdın, işıq yanırdı, gördün. Hətta danışdın ki, işığa baxdın, belə danışdın, işığı göstərdin, ay Allah, danışdı. Sevdim. Ondan bəri mən 30 dəfə ölüm ayağında olmuşam. 30 dəfə, 25 dəfə ölüm ayağında olmuşam, ölüm. Bunlardan hər birindən adamlar ölürlər, gedirlər minlərlə. Həm müəyyən xəstəliklər olub, nə bilim, böyrəyimdə su olub, nə olub, qabaqda, işarlıqda. Xəstəliklər olub, həm onlardan qutarmışam, ağır xəstəliklər olub. Həm də ki, zəhərlənmişəm. Bir 10 dəfə mən zəhərlənmişəm. Bir 5-6 dəfə bilərəkdən məni zəhərləyiblər, ətrafımdakılar olub. Ki, o vaxt KGB-nin Sovet dövründə, KGB-nin nəzarəti altında yerində bilirlər ki... Niyə zəhərləyiblər sizi, Əlsəm əlim? Bilirlər ki, mən Sovet cəmiyyətini, mən tərif yazmırdım axı. Mən sosializmi, mənim əsərlərimdə sosializm yox idi. Mənim əsərlərimdə partiya yox idi. Mənim əsərlərimdə Lenin, Stalin yox idi. Mənim əsərlərində kolxoz, molxoz belə şeylər yox idi. Hamısı fəlsəfə əsərlərdir, ya da ki, millətçilik əsərləri, Qızılbaşlar romanı, Mirzə Şəfi haqqında Gəncəli müdürük, o da ətrafda adamlarla konfliktdə olub, gedirdi, necə olurdu. Hamısı belə povestlərin sayı hesabı yox idi. Hamı yazmışdın, qalırdı. Və bilirdilər ki, bu adam bizlə arası yoxdur sosialin. Ona görə məni nəzarət altında saxlayırlar, işləməyə qoymurdular, vermirdilər. Necə indi, bax indi də həmən vəziyyətdəyəm də. Gəm də həmən vəziyyətdəyəm, ayda 260 manat pul alıram da və salam.